Qarşıdan Ərəfə günü gəlir. Qurban bayramından bir gün əvvəl Ərəfə günüdür. Ərəfə gecəsini mümkün olduğu qədər, gücünüz çatan qədər ibadətdə keçirməyiniz tövsiyə olunur. Hədisdə var ki, kim Ərəfə gecəsini ibadətdə keçirərsə, 170 il ibadətin savabı yazılır. Yəni, böyük bir ömür ibadətin savabına bərabərdir. İmam Səccad əleyhissalam gördü ki, bir nəfər Ərəfə günü dilənir. Əl açıb dilənir. Baxdı, dedi ki, vay olsun sənin halva. Elə bir gündür ki, Allahın rəhməti yer üzünü bürüyüb və hətta ana bətnində olan uşaqlara da Allahın rəhməti şamil olacaq. Sən Allahdan başqasından nəsə istəyirsən. Şeytanın ən zəlil olduğu günlərdən biri Ərəfə günüdür. Naümid olduğu günlərdən biri Ərəfə günüdür. Qədr gecəsində bağışlanmayanlar üçün bir gün fürsət var, o da Ərəfə günüdür. Ərəfə günü Allah günahkarları bağışlayır.